Elhamdülillah və səlatu və səlamu alə rasulillah və alə alihi və səhbi əcməin. V eşhedü an la ilaha illallah vahdehu la şerika leh və eşhedü an Muhammədən abduhu və rasuluhu. Amma ba'd. Bu gün Allahın izni ilə artıq Üç əsas kitabının şərhinin 9-cu dərsinə dayıq və bundan öncəki dərslərdə artıq birinci əsas barədə danışmağa başlamışıq. Birinci əsas hansı idi? Allahı tanımaq və Allahı tanımaq barədə və Allahı nə ilə tanımışıq o barədə danışmışdıq. Allahı nə ilə tanımışıq? Onun ayətləri və məxluqlarına baxaraq, təfəkkür edərək Allahı tanımaq olur. Və sonra buna dəlil olaraq bir neçə ayəyə götürmüşdük, oxumuşduq və Şeyx də burada hər ayənin içində bir neçə dəlili bizə zikr etmişdi. İndi isə müəllif Şeyx Muhammed ibn Abdul Vəhab rahimehullah sözünə davam edərək deyir. "Vər-Rəbb hüvel məəbudd" deyir ki, Rəbb ibadat onlandır. Məbuddur. Yəni ibadatə layiq olan ibadətə haqqı olan yalnız Rəbb olandır. Aydındır? Bunun mənası odur ki, əgər biz etiraf ediriksə, biz iqrar ediriksək ki, Rəbbimiz Allahdır, necə ki əvvəlki ayələrdə oxumuşuq və onun ayətləri ilə məxluqları ilə biz Rəbbimizi tanımışıq ki, bunların hamısını Rəbbimiz yaradı, bu nemətləri Rəbbimiz verib. Yəni nurubiyyətini iqrar etmişiksə, bu bizə lazım edir, vacib edir ki, həmçinin etiraf edək və şahadət edək ki, ibadətə haqqı olan tək məbud da məs Rəbbimiz Allahdır. Sonra deyir ki, "Və dəlilu qəuluhu təala: Ya eyyuhen-nası ibudū rabbakumulləzi xalaqakum walləziina min qablikum la'allakum tattaqun." الَّذِي <imledim> جَعَلَ لَكُمُ الْأَرْضَ فِرَاشًا وَالسَّمَاءَ بِنَاءً وَأَنزَلَ مِنَ السَّمَاءِ مَاءً فَأَخْرَجَ بِهِ مِنَ الثَّمَرَاتِ رِزْقًا لَّكُمْ فَلَا تَجْعَلُوا لِلَّهِ أَنذَادًا وَأَنتُمْ تَعْلَمُونَ دə də bəqərə surəsinin 21-ci 22-ci ayələridir ki Allah təala buyurub ey insanlar sizi də sizdən əvvəlkiləri də yaradan Rəbbinizə ibadət edin ki təqvalı olasınız Hansı ki yeri sizin üçün döşəmə, göyü isə bina. Yəni tavan edib, göydən su endirib və onunla sizə ruzi olaraq bar məhsullar çıxarıb yetişdirib. Bunları bildiyiniz halda Allah'a tay oxşar, şərik qoşmayın. Sonra isə şərhçi Şeyxübeyt Allah onu gürursun sözünə başlayaraq buyurur: Bu hər iki ayəti də digər dəlillər qoyur. Allah subhanahu və təala-nın ibadətə layiq olmasını göstərir. Deyir ki, Allah təala bu 2 ayədə özünün ibadətə layiq olmasını, özünün ibadətə haqlı olmasını sübut edən başqa dəlillər zikr etmişdir. Fəlsəfə istəğiz bu ədəllə. Bu dəlillərə baxaq. Lakin qəblə zikril ədəllə, nünbeh ila man qəvlih ya ayyuhannas ibudū rabbikum. Lakin bu dəlillərə baxmamışdan öncə Allah Taala'nın bu kəlamına fikir verək. Ayənin əvvəlində Allah Taala buyurmuşdu ki, ey insanlar, Rəbbinizə ibadət edin. Yəqulu'l mufəssirun هذا اول امر جاء في القران تفسيرچilar deyirlər ki bu aya, ayenin bu hissəsi Quran-ı Kərimdə olan ilk əmrdir. Yəni Quran-ı Kərimi <coughs> oxumaya başlasaz, ilk əmr bu çıxacaq sizin qarşınıza. Va aqul və şeyx Bədir mən deyirəm ki laz an-nas dəlilun ala umum resalat Muhammed sallallahu alayhi ve sellem dir ennas sözü çünki orada ayənin əvvəlində necə müraciət edir Allah təala ya eyuhennasu ey insanlar insanlar sözü dəlildir ki peyğəmbərimizin Muhammedin sallallahu alayhi ve sellem risaləti bütün insanlara aiddir lənəhu muarəfun bil ləğayr iləhd və hādihə sıyğətu min sıyğil umum kəmə hovə muqarrərun fi ilmi usul və şeyx bunu səbəbini gətirir ki lüğəvi cəhətdən ki burdakı əl annasudaki əlif ləm artikli bu ümumu bildirəndir ümumu bildirən artikldir belə halda Bu formada gələn cümlə ə, ümumi bildirir. Necə ki bu usul elmində ə, təsdiqlənib, ə, iqrar olunub. Wa sama tasualun. Və burdan da sual çıxır. Hal ya dukhulul jinnu fi umumi hadihi al-aya? Yəni insan. Sual odur ki, burada deyir, fikr verin. Allah təala buyurur ki, ey insanlar, Rəbbinizə ibadət edin bəs cinlər, cinlər bu ümumü bu insanlar sözünün içinə daxil olurmu yoxsa olmurmu? Bu mədəllə aləyh min umum risalət Muhammədin sallallahu alayhi və səlləm. Çünki biz dedik ki, burada ən-nəs deməsi peyğəmbər sallallahu alayhi və səlləmin risalətinin ümummiliyini bildirir, bütün insanlara aid olduğunu bildirir. Yaxşı sual odur ki, bəs cinlər də buna daxildir yoxsa yox? Fəl cavabu al-cinnu daxilun fi umumi hadhihi al-ayeti min vejheyn. Ahaduhuma lugawi wal aharu nassun shar'i. Ma şeyx deyir ki cavab odur ki cinlər <coughs> bu ayənin ümumiyliyinə daxildirlər və bu da iki tərəfdəndir, iki vəcəhdəndir. برنسي اللغوي يعني ديلشلي باخمنا، إيكينج شرعي باخمنا. أما اللغوي، فلأن لفظ الناس مأخوذ من النوس أو النوس، وهو كثرة الحركة، ومنه قول العامة مكان ينوس، أي تكثر فيه الحركة. لغوي جهتان، ديلشلي جهتان، يعني دليل أدركي. Ənnə sözü ənnəvs və ya ənnəvs sözündən götürülüb. Və onun da mənası çoxlu hərəkət demək idi. Hərəkətin çoxluğu. Ona görə də insanlar arasında deyirlər ki, məkanun yanus. Yəni bu yer, yəni burada yanus sözünü işlətdilər, həmin köklü sözü Onun da mənası nədir? Yəni həmin yerdə çoxlu hərəkət var. Yəni bir yerdə çoxlu hərəkət olarsa, deyirlər ki, məkānun Yanus. Həmin bu Yanus sözü də nəs sözünün e, köküdür. Və ammə şər'i aydınlı, yəni birincisi lüğəvi cəhətdən bunu deyir ki, yəni cinlərə də işləna bilər bu söz. Ənnəs sözü Yəni insanlar biz deyirik, ümumən bəli insanlar deməy idi. Ancaq dilçiliyə baxanda, kökünə baxanda sözün görürük ki, çoxlu hərəkəti bildirir və ona görə də cinlərə də aid edilə bilər. İndi isə şəriəi cəhətdən. Fəlemma rawah, salima rawah al-Bukhari, yani ibn Mesud radhiyallahu anhu fi səbəbi nuzul qəulihi taala: "Ulaika lladhina yad'un yabtaguna ila rabbihim al-vasilete ayyuhum aqrab" al-aya Qala kana nasun minal insi yabuduna nasan minal jinni fa aslama al-jinniyun al-hadis Demə fikr verim, bu gözəl faydadır. Şəriət cəhətdən cinlərin də bu müraciətə ey insanlar ya eyuhannas müraciətinə daxil olmasına dəlil şəriət cəhətdən odur ki, Buxari Allah ona rəhmət etsin, İbn Məsud İbn Masudun ə, hədisini zikrləyir, radiyallahu anhu. Allah Taala'nın İsra surəsindəki bu ayəsinin nazil olma səbəbi səbəbi barədə. Allah Taala buyurur ki: "Onların dua etdikləri özləri hansı daha yaxın olacaq deyə rəblərinə yaxınlaşmağın yollarını axtarlarlar, vəslələr axtarlarlar." Və bu ayənin nazil olma səbəbi barədə İbn Məhsud belə demişdir. Kāna nāsu min al-ins ya'budūna nāsa min al-jinn fa-aslama al-jinn. İnsanlardan nəs, yəni bir dəstə belə deyildi. Də, cinlərdən olan bir nəsə, yəni bir dəstəyə ibadət edirdilər. Və cinlər İslamı qəbul etdilər aydındı. Yəni burada söz olaraq nəs sözü burada insanlara da aid edilir, cinlərə də aid edilir və bunu İbn Məsul Allah ondan razı olsun demişdir. Aydındı. Yəni burdakı a-ya ya eyühennəs təkcə insanları şamil etmir, həmçinin bütün insanlar və bütün cinləri özündə əhatə edir. Baqiyə bəde hada استخراج الأدلة التي أقامها الله على استحقاقه العبادة في هاتين الآيتين. بابنا سرا keçirik bu 2 ayədə Allah Taala özünün ibadətə haqlı olmasına dair gətirdiyi dəlilləri çıxartmağa. Yəni bu 2 ayədə hansı dəlillər var Allahın tək ibadətə haqqı olan məbud olması barədə. فالله دعى الخلق إلى عبادته Ya eyühen nas ibudū rabbakum. Birincisi Allah Taala bütün yaradılıqlarını özünə ibadət eləməyə dəvət edib, əmr eləyib. Ey insanlar və dedik ki, bura cinlər də aiddir. Rəbbinizə ibadət edin. Summa bayyana ma yudullu ala istihqaqi lil ibadət. Sonra isə bu ibadətə haqlı olmasına dair dəlilər gətirir. Allah Taala ayənin davamında: "Və bu dəlillər müşriklərin iqrar etdikləri şeylərdəndir." "Və onlar bunda mübahisə etmirlər." Çünki onlar rububiyyət təvhidini iqrar edirlər. Və müşriklər rububiyyət təvhidini iqrar etdiklərinə görə bu dəlilləri qəbul edirlər, bu dəlilləri iqrar edirlər və mübahisə etmirdilər fəilə istinbat etdiklərəm ədilə və keçəy artıq bu dəlillərə. Əl-əvvəl əllə ki xaləqakum və əlləni min qablikum. Deməli Allah Taala buyurur ki: Ey insanlar, Rəbbinizə ibadət edin hansı ki sizi yaradıb və sizdən öncəkiləri yaradıb. Bu ilk dəlil nədir? Hansı ki sizi və sizdən əvvəlkiləri yaradıb. خلقكم وخلق من قبلكم ولا ينازع احد من قريش ولا من حولهم في اقرار في اقرار بهذا الدليل الله تعالى سيز yaradı sizdən öncəkləri yaradı və bu nədir nə qureiş tərəfindən bir kəs nə də onların ətrafında olan heç kəs nədir buna etiraz etmirdilər hamısı bu dəlili iqrar edirdilər etiraf edirdilər ki Bəli, bizi də bizdən öncüləri də yaradan Allahdır. Əs-sani əlləzi cəalə lakumul arda firaşə. Sonra ayənin davamında Allah təala buyurur ki hansı ki yeri sizin üçün döşəmək edib. Yəni ikinci dəlil hansı ki, yəni o Allah ki, yeri sizin üçün döşəmək edib. Ja'ala al-arda firashan mafruushan wa ma'afarsha musakhkhara musahhalatan muzallala wa ma'afarsha yanalu an-nas manafi'ahum wa ma'ayishahum faminha ma huwa zahir wa minha ma yustakhraj wa bu ayadan bu ayanin bu hissesinde Allahu ta'ala buyurur ki yeri sizin için bizim için yani döşəmə eləyib, yəni salıb və bunun salınmasından əlavə də, yəni salınma deyəndə, yəni sərilməsindən əlavə də yer bizim üçün nədir? Asanlaşdırılmış, bizə tabe olunmuşdur. Bununla bərabər insanlar nədir? Yəni bunun üzərində döşəmə kimi gəzmələrindən əlavə yerin mənfəətlərindən faydalanırlar. Bunun üzərində yaşayırlar, yillər öz özlərinə lazım olan şeyləri çıxarddılar. Və bu nemətlər də bəziləri zahirdədir, açıqdadır, bəziləri isə yerdən çıxarılır. Aydındır? Bu da ikinci dəlildir ki, bunu eliyəm Rəbb ibadətə layiq olan tək məbuddur. Əsəli tu bina-us-sama 3-cü göyün tikilməsi, bina olunması, tavan olunması. Wa samaa binaa. Allah Taala buyurur ki, səmanı da bina etmişdir sizin üçün. Var-rabiu wa anzala minas-samaa'i maa'. 4-cü dəlil isə odur ki, ayanın davamında Allah Taala buyurur ki, göydən sizə sizin üçün su endirmişdir. Enzalul ma'i minas sama' fayshrabun nasu min hadzal ma'i wa yasquna an'amahum zuru wa zuru'ahum. Bu 4-cü dəlildə nədir? Allah Taala'nın göydən su endirməsidir ki, insanlar bu sudan içir və öz heyvanlarına və əkinlərinə su verirlər. El-hamis və çıxarğan bihī minə samārāti rizqan lakum 5-ci dəlil isə ayənin davamıdır ki, Allah təala buyurur və bu su ilə sizin sizə ruzi olaraq məhsullar, barlar, meyvələr çıxartmışdır, yetişdirmişdir. İxraju samārāti bi zālikumə'l-mā'i'n-nāzili minə-s-samā. Yəni 5-ci dəlildə nədir? Həmin o su ilə, su vasitəsi ilə yerdən bizim üçün səmərlərin, barların, məhsulların çıxarılması. Fə hādhihi khamsatu adillatin jā'at fil-āya 'alā wujūbi 'ibādati llāhi waḥdahu dūna siwāh. Və bu 2 ayədə Allaha ibadətin Tək Allah'a ibadətinin vacib olması barədə 5 dəlil vardır ki, onları şeyx sadaladı. Baqiyə fil ayəti amranə axran. Və bu ayədə 2 başqa məsələ də alıb. Əhəduhuma qəuluhu təala lə'ənkum tettequn. Birincisi Allah Taala'nın bu sözüdür ki, bəlkə təqvalı olasınız, yəni təqvalı olasınız deyə. Çünki ayədə nə deyir? Ey insanlar, sizi və sizdən öncəkiləri yaradan Rəbbinizə ibadət edin ki, bəlkə təqvalı olasınız və ya təqvalı olasınız deyə. Fə məənə zəlikə. Bunun mənası nədir? Ey litətəqu, fə lə huna li'təali. Yəni burada şeyx deyir ki, la'alla sözü ərəb dilində bir kiçik hərşiyə çıxaq ki, yəni əslində bu bu bucür formada olan cümlələrdə ə, yəni ümidi bildirir, ümidi bildirir. Ona görə də görürsünüz ki, bəzən tərcümə edəndə deyirlər ki, məsələn Allaha ibadət edin, Rəbbinizə ibadət edin, bəlkə nədir? Təqvalı olasınız, bəlkə. Lakin burada deyir ki, yəni bu Allaha aid olduğuna görə bu bəlkə yox, məs nədir? Deyə. Yəni təqvalı olasınız deyə. Rəbbinizə ibadət edin ki, təqvalı olasınız. Bunun mənası budur. Və təqva fil lüğəti min al-wiqaya və o yay al-hazer min al-makruh. Taqva isə ərəb dilində wiqaya, qorunmaq, sipər etmək mənasındadır və bu da xoşdan xoşlanılmayan bir şeydən qorunmaqdır. Taqvanın ərəb dilində mənası budur. Və istilaha həm istilaha isə, yəni şəriətdə deyərdim mən, o şərəən Fi'lu ta'ati Allahi 'ala nurin min Allah, talaban li thawabi, wa tarku ma'siyati Allahi 'ala nurin min Allah khawfan min iqabi. Bu məşhur tərifdir taqvanın və bunu Talq bin Habib Allah ona rəhmet eləsin demişdir. Lakin ləfzi biraz başqa cürdür, amma mənası budur ki, taqva Allahın Allahdan olan nurun üzərində Allahın salabını, mükafatını umaraq istəyərək Allaha itaat etmək və həmçinin də Allahın nuru üzərində onun cəzasından qorxaraq Allaha asiliyi tərk etməkdir. Aydındır? Yəni Allah itaat etmək, əmirlərinə itaat etmək və qadağalarından çəkinmək və itaat edəndə Allahın mükafatından ümid eləyirsən, tərk edəndə, yəni asililəri tərk edəndə Allahın əzabından qorxursan və bunlar hamısı da nədir? Allah tərəfindən bir nurun üzərində, bəsrətin üzərində baş verir və bu da olur təqva və təqva bu, buyurduğu şeydir. Və Allahın əmr etdiyi bu ayədə və digər ayələrdə məhz bu təqvadır. Və həqiqətən də onun ibadətidir və itaətidir. Onun əmrlərini yerinə yetirmək və qadağanlarını tərk etmək ibadətdə, münasibətdə və davranışda. Təqvaya baxanda görürsən ki, həqiqətən də təqva nədir? Allahə ibadət etmək ona itaat etmək onun əmrlərinə boyun əyib əməl etmək onun qadağan etdiklərindən çəkinmək həm ibadətdə həm müəmmələlərdə yəni insanlarla rəftarında həmçinin də ədəb əxlaqda yəni həyatının bütün nahiyələ, nahiyələrin nahiyələrində Allahın əmrlərinə yerinə yetirmək və qadağalarından çəkinmək təqvadır. Vələhə salat muratib. Və hiy şə'lül məmumat və tərkül mənhiyyat və ijtinabül mutəşabehat əv şubəhat. Və təqvanın da 3 mərtəbəsi var. Birincisi əmr olunan şeylərə əməl etmək. İkincisi qadağan onlayn şeylərdən çəkinmək, onları tərk etmək. Üçüncüsü isə şübhəli olan məsələlər, yəni halallığı, haramlığı bilinməyən, ortada olan şübhəli məsələləri tərk etmək, onlardan çəkinmək. Bu təqvanın 3 qoludur. Wasan-ül-amr-in ikinci məsələ isə, bəyəxdiriki bu ayədə 2 məsələ qalıb. 1-ci bu idi, təqva. 2-ci məsələ isə qəuluhu jalla və alə fəla təcəəlu lillahi endədə Allah təalanın bu kəlamındakı buyurur ki Allaha oxşarlar, taylar, şəriklər tutmayın. Bədəl ayətini bil əmr biibadətəhi və xətaməha bin nəhi anə şirki bə. Fikir verin, burada bir gözəl fayda var ki, bu ayənin əvəlini nə ilə başladı? Ey insanlar, Rəbbinizə ibadət edin. Bu 2 ayənin əvəlində birinci birinci ibadətə əmr idi. Sonundaysa bu ayənin sonuncu cümləsi isə nədir? Allaha, yəni bildiyiniz halda Allaha şərik və qoşmayın. Bu da nədir? Şirki qadağan etməkdir. Yəni 2 ayəni əvəlini tək Allahə ibadət etməyə əmr eləyir. Sonunda isə nədir? Şirkdən çəkindirir. Şirki qadağan edir. Fəlatəcəlu lillahi andadən. Allaha andad, yəni taylar, oxşarlar ə, tutmayın ey şurakə. Fəniddu huvan nadiru vel mesil. Andad nid sözünün cəmi lidir. Niddəki əslində oxşar, tay, bərabər mənasındadır. Yəni şəriklər qısa olaraq İnsanlar arasında şey Allah'a şeriklər qoşmayın. Fəlä <laughs> təcəlu lillahi andadən və antum tələmūn. Fə innəhū əmədəkum bi hādihin ni'm. Bildiyiniz halda, yəni bütün bu sadə sadala, yuxarıda sadalananları bildiyiniz halda ki, sizi yaradan, sizdən əvəlkələri yaradan, ə, sizə ə, yeri döşəmə edən, göyü tavan edən, suyu endirən, sudan sizə ruzi rəzilər çıxardan və sair bütün bu nemətləri bildiyiniz haldad ki, bunları eliyən Rəbbiniz Allahdır. Ona şəriklər qoşmayın. Çünki sizə bu nemətlərlə kömək edən, yardım edən odur. Və lâ lə şərikə lähu fiha və onun bu nemətləri verməkdə heç bir şəriki yoxdur. Yalnız Allah Teala verir, heç bir köməksiz, heç bir şəriksiz. Fə axlisu lähu ləibada ibadəti ona xalis xalis edin yalnız ona edin ləənəl əmrə bil ibadətim mutlaqan la yəkfi fələu qala rasulullah sallallahu əleyhi və səlləm əbüdullah mə nəzəəhu lqawm fəsəyəquluna la bas nəbüdullah deyir ki ibadəti yalnız Allaha edin yəni ona şərik qoşmayın bu niyə görə belə deyir fikir versəz ə, quran sünnədə İbad Allah'a ibadət edin və ona heç bir şeyə riyak qoşmayın. Bu iki cümlə əmr və nəhy, əmr və qadağa daim bir-birinə bərabər gəlir. Lə iləhə illallah sözündə də bilirsiniz ki, birinci nəfi idi, inkardı. Sən bütün batil məbudları, batil ilahları birinci inkar edirsən, sonra nə edirsən? Tək Allahın ibadətə layiq olduğunu iqrar edirsən hamsı bu həmişə bu əmrlə qadağa bir yerdə gəlir. Niyə? Çünki tək ibadəti əmr eləməklə mütləq olaraq, yəni ikinci tərəfini gətirmədən, qadağanı gətirmədən yalnız əmr etmək kifayət deyil. Aydınlı sırf tənfididir, yəni bildirmir demək istəyir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm əgər desəydi ki, yəni Qureyşə deyisədilər ki, Allah'a ibadət edin. Qureyş onu inkar etməzdi. Onun ona müharibə açmazdılar. Deyərlər ki, yaxşı. Heç bir e, problem yoxdur. Allah'a ibadət edərik. Çünki bəzi ibadətləri edirdilər onlar Allah'a. Aydındır? Lakin qasimatuz zahir vəl-mufarraqa, əbüdullah vahdahu aw əbüdullah və lâ tüşrikü bihi şeyə. Lakin deyir Ən böyük müsibət nə idi onlar üçün? Allahə ibadət edin əmri yox. Tək Allahə, yalnız Allahə ibadət edin. Və ya Allahə ibadət edin və ona heç bir şeyə şərik qoşmayın. Onlara sıxıntı yaşadan məhz bu cümlələr idi, bu əmr idi. Va hadə min məlayiduhu lqoum və bu da qəvmün qureyşin istəmədiyi şey idi l'tamakkun al-aaliha min qulubihim khalfan an salaf chunki dede babalarindan da onlara kecen şey idi ki qalblerinde on ilahlarini qalbleri o ilahlara bağlı idi öz vatani ilahlarina fakanatin niza'atu walghusumatu bal walmufasalat walqatl walqital ve bu sebebe gore de nə oldu mübahisələr davalar ayrılmaq, müharibə və yəni bir-bir ilə döyüşmək və öldürmək. Yəni bu səbəbdən oldu. قال المصنف رحمه الله. Sonra müəllif Şeyx Mühammad Allah ona rəhmət eləsin buyurur. قال أبو كثير رحمه الله: "الخالق لهذه الأشياء هو المستحق للعبادة". Yəni ki, İbn Kəsir rahimehullah buyurub ki bu şeyləri, bütün bu şeyləri yaradan ibadətə haqqı olandır. Aydındı? Yəni ibadətə haqqı olan yeganə tək məbud məhz hər şeyi yaradan Rəbb olan məhbuddur. Başqası yox. Əgər başqasına ibadətin icazəli olduğunu iddia eləyirsənsə, onda onun bir şeyi yaratmağını dəlil gətirir. Bir milçəyi yaratmağını dəlil gətirir. Gətirə bilməyəcəksə. Hələ ki ancaq yaratmaq nemətindən misal çəkirik. Amma bayaqdan görürsüz ki, nə qədə nemətləri var Allahın nə qədə ayətləri var. Əş-Şərh suru şərhdə şeyx deyir ki, "Və hada'l-kəlamu vadihun bayyinun və laysa alayhi mazidun və la yahtaju ila tali." Deyir ki, bu kəlam, bu söz açıq aydındır və buna əlaqə olan heç bir şey yoxdur və təliqə şərhə də ehtiyacı yoxdur. Qaləl musennif rahimehullah. Yenə də müəllif şeyx Məhəmməd davam eləyir. Wa anwa'ul ibadeti lati amara Allahu biha mislul islami wal iman wal ihsan. V müəllif deyir və müəllif artıq keçir nəyə? Bayaq ibadətdən danışdı. Yalnız Allahın ibadəti haqlı olduğunu dedi, indi isə ibadətin növlərindən danışır. Deyir ki, Allahın əmr etdiyi ibadətlər və misallar çəkir. İslam, iman, əhsan, bunlar bunları Allaha ibadətdən ə, sayır və bunlar bilirsiniz ki, dinimizin 3 mərtəbəsidir. Wa minhu ad-dua'u wal-khawfu war-raja'u wat-tawakkulu war-rahabatu. War-rahbatu və xuşu və xəşyət və sonra sadalayır ibadətlərin növləri yadda saxlayın dua qorxu ümid təvəkkül rəğbət istəy rə rəhbə rahbə, yəni qorxu çəkinmək xuşu xəşyə yəni Allah qorxusu bunların bəziləri bir-birinə oxşuyur amma incəliyəndə tək-tək aralarındakı fərqlər İnşallah məlum olacaq. Val inabatu vəl istianatu vəl istiaadatu vəl istighasatu vəz zabh vəl nəzr. Əsürət sadalamağa davam edir ki, inabət, yəni inabə, yəni Allah'a tövbə etmək, Allah'a dönmək, həmçinin Allahdan kömək istəmək, həmçinin Allah'a sığınmaq, şiddət halında Allah'a yalvararaq ondan kömək istəmək, həmçinin qurban kəsmək, həmçinin nəzir demək. Bunlar hamısı nədir? İbadətin növləridir. Wa ghayru zalika min anwa'il ibadeti allati amara Allah biha kullaha lillah ta'ala. Va başqa növlər də var ki, bunları hamısını Allahと Allah təala əmr edib, bunların hamısı yalnız Allah'a məxsusdur. Wa dalilu qawlihi ta'ala: "Wa anna al-masajida lillah fala tad'u ma'a Allahi ahada." Buna dəlil isə Allah Taala'nın Cin suresinde 18. ayədə buyurduğudur ki O, o belə buyurub ki: Secdə olunan yerlər Allah'a məxsusdur. Onunla bərabər heç kimə ibadət etməyin. Heç kimə dua etməyin, heç kimə ibadət etməyin. Aydındır? Yəni ibadət yalnız Allah'adır. Allah qadağan eləyir. Deyir ki, Allahdan başqa heç kimə ibadət etməyin. Əş-Şərh surə Şeyx Şərhə keçir, deyir ki: "Əl-məsəcədu cəm'u məscidin" və o mövzu əs-salat və məkanıdır. Hə. Deyir ki, ayədə keçir ki: "Və enəl-məsəcələ lillahi", yəni məscidlər Allahə məxsusdur. Burada məscidlərin mənası nədir? Məscid sözünün cəmidir. Və əslində bu söz nədir? Namaz qılınan yerə deyilir. Namaz qılınan yerə değilir, səcdə edilən yerə değilir. İstər bu, hə, indi bu barədə danışacaq ki, sırf məscidlərə aidddir bu bizim tanıdığımız tikili məscidlərə və ya başqa yerlərə də. Wa summiya masjidan as-sujudu. Və sujudu əşrafu arkanis sala. Deyir ki, məscid sözü sucud sözündən götürülüb. Sucud da nədir? Namazın ən şərəfli rüklərindəndir. Ən şərəfli rüknüdür. Bir cis namazın rüknü var və bu rüknlərdən ən şərəflisi, Allah'a ən yaxın olan insanın Allah'a ən yaxın halı nədir? Səcdə vəziyyətindədir, sucud vəziyyətindədir. Wa sa'a kan al makanu bina'an aw ardh fada'in. Madama tis salatu tuqamu fihi, fa huwa masjidun. Deyir ki, və fərqi yoxdur. İstər bu namaz qılınan yer məscid binə olsun, örtülü bir, tikili bir yer olsun və ya açıq bir yerdə olsun. O vaxta qədər ki, yəni mədam ki orada namaz qılınır, o yerə məscid deyilir. Aydındır? Yəni ona görə də mən ayənin tərcüməsində dedim ki, səcdə olunan yerlər, namaz qılınan yerlər. Yəni səcdə olunan, Allaha ibadət olunan yerlər. Yəni bu istərsə məscid olsun, istə qeyrisi. وأن المساجد لله فلا تدعوا مع الله أحدا نهyün an duay ghayrillahi subhanahu wa taala Bu ayedə nə var? Qadağa var. Allahdan başqasına ibadət, Allahdan başqasına dua etməyə qadağa. Çünki fələ tədu dua etməyin, həmçinin ibadət etməyin. Hətta ikisi də aittir bu söz ikisinin də özündə şamil edir dua sözü və hadihi sıqatu umum ahada nakira tun siyaqin nahi və hiya ihtaa sıqil umum və bu ayə yenə də ərəb dilini öyrənənlər bilməlidir ki yəni bəzi formaları var ki ərəb dilində necə ki bayaq demişdik ki məsələn en nas sözündə Əl-əlf lam artikli istiqraq bildirir, yəni ümum bildirir. Hər kəsə, bütün insanlara aiddir. Həmçinin də bəzi cümlələrin forması var ki, bu hallarda nədir? Biz başa düşürük ki, burada məna ümumdidir. Və onlardan da biri inkar cümləsində gələn qeyri-müəyyənlik formasıdır. Ahadan qeyri-müəyyənlikdir. Aydındır? Yəni bunu ərəb dili öyrənməyən biraz çətin olacaq ona, amma deyirəm ki, ərəb dilə öyrənənlər başa düşsün. Və ona görə də deyirlər ki, belə formada, əgər inkar form cümləsində nəкра, yəni nəкра, yəni qeyriməyənlik formasında işlənən söz gələrsə, onda ümumiiliyi bildirir. Aydındır? Wal ma'na fa innahu la haqq li ahadin fi du'a'i ma'a Allahi aw duna. Bəmanası da odur ki, Umunən heç biri kəsin Allahla bərabər və və ya Allahdan başqa duaya haqqı yoxdur. Dua olunmağa haqqı yoxdur. Aydındır? Ahad heç kimə heç kimə dua etməyin. Allahdan başqa heç kimə dua etməyin. Heç kimə ibadət etməyin. Wa kana al-mad'u nabiyan aw aw malakan aw rajulan salihan aw insiyan aw jinniyan o əyə şey. Deyir ki, və fərqi yoxdur. İstər bu dua olunan peyğəmbər olsun, istər mələk olsun, istər salih bir kişi olsun, istər insan olsun, istər cin olsun və ya hər hansı bir şey. Heç nəyə dua etməyin. Heç nəyə ibadət etməyin, yalnız Allah-a edin. Qala al-musannif rahimahullah, faman sarafa minha şey'an li-ghayrillahi fa huwa musrikun kafir. <laughs> Və məaliyyə deyir ki: Kim ki bu şeylərdən hər hansı birini Allahdan qeyrisinə sərf edərsə, o müşrik və kafir olar. Əş-Şərh şərhi. Fə man sarafa şey'an min anwa'il ibadə, sawā'un fi zālika mā zəkəruhū əş-şeyxū və mā səbəta annahu ibādə mimma ləm yəzkurhū, təl ibādə təcəbbu an təkūna xalisatan li-llahi təala. Deyir ki: İstər şeyxin sadaladığı növlər olsun, ibadətin növləri, istərsə də Quran və sünnədə sabit olan lakin şeyxin zikr etmədiyi növləri olsun, heç birini Allahdan qeyris üçün eləmək olmaz. Vacibdir ki, onların hər biri yalnız Allah üçün ictihlaslı olar. Yalnız Allah üçün edilsin. Və bilirsiniz ki, şeyxin müəllifin də dediyi kimi Allahdan başqasına ibadət edən müşrik, onlar kafir olar. Yəni bunu Allahdan başqasına ibadət şirk və küfrdür. Yenə deyirəm ki, bu ümumi bir e, sözdür. Təbii ki, bunu inkar e, etmək olmaz, edilməməlidir ki, ümumən deməlisən ki, Allahdan başqasına ibadət edən müşrikdir və kafirdir. Aydındır? Artıq ondan sonra baxırsan necə ibadət eləyir, bəlkə məcbur olmоb, bəlkə bilməyib və s. və s. aydındır. Bunlar artıq başqadır. Bunlar istisnalar, üzürlər bu ayrıdır. Amma əsas olaraq, əsl olaraq odur ki, Allahdan başqasına hər hansı bir ibadəti, kiçik bir ibadət belə olsa, Allahdan qeyrisinə edə müşrik və kafirdir. Qaləl müsennifə rahimehullah və dəlilu qəulu təala وَمَن يَدْعُ مَعَ اللَّهِ إِلَٰهًا آخَرَ لَا بُرْهَانَ لَهُ بِهِ فَإِنَّمَا حِسَابُهُ عِندَ رَبِّهِ إِنَّهُ لَا يُفْلِحُ الْكَافِرُونَ بسوردا مؤلف الشيخ محمد الله ونرحمته لسئن deyir ki və buna dəlil yəni hər hansı bir ibadət növünü Allahdan qeyrisinə sərf etməyin ki, şirk və küfrə olmasına dəlil Müminun surəsi 117-ci ayədir ki, Allah təala buyurur: "Allahla bərabər başqa bir ilaha hansı ki, onun barədə heç bir dəlil yoxdur, ibadət edənlər ibadət edənlərin hesabı Rəbbinin yanındadır. Şübhəsiz ki, kəfirlər uğur qazanmayacaqlar." Əş-şər Məşhexəbeyt şərhdə deyir ki: "Sämmə Allahu subhanahu wa ta'ala man da'a ma'ahu ghayrahu kafiran" lə qəlühi "İnəhu la yuflihül kafir". Allah Taala özündən başqasına dua edən, ibadət edəni nə dedi? Kafir adlandırdı. Çünki fikir ver, əvəlində deyir ki: "Allahla bərabər başqa bir ilaha ibadat edənlər. Dua edənlər, ibadat edənlər və ayənin sonunda da nə deyir? Deyir ki, şübhəsiz ki kəfirlər uğur qazanmayacaq. Yəni həmən kəfirlər. Yəni söhbət eyni zümrədən gedir. Allahdan başqasına ibadat edənlər kəfirdir. Aydındır? Li qoulih innehu la yuflihu al-kafirun. Balə. Və kim Allahdan başqa bir ilahı çağırsa, onun üçün heç bir sübut yoxdur. Və ayənin əvvəlində indi ayəni təfsir edir ki, Allah Taala buyurub ki, Allahla bərabər başqa bir ilaha ibadat edənin. Və bu ilah barədə deyir ki, onun onu barədə heç bir burxan, heç bir dəlil, dəlili yoxdur. Həman kim ki Allahdan başqasına ibadət eləyirsə, bu ibadət barədə, bu ilah barədə onun heç bir dəlil sübutu yoxdur. Və bunun mənası nədir? Wa hal hunaka ilahun alayhi burhanun ma Allah. Yəni bu ayəni tərcümə edəndə, məsələn, kifayət qədər, yəni bilməsən, təcrübən olmasa, elə düşünə bilərsən ki, burada Allah Taala buyurur ki, Allahdan qeyrisinə onu barədə heç bir dəlili olmayanə ibadət edən. Yəni sanki burdakı qadağa, burdakı e, qınaq yalnız o ilaha aiddir ki, onu barədə e, dəlil yoxdur. Aydındır? Və ona görə də şeyx deyir ki, məğer başqa bir ilah, yaxşı, bunu dedi. Elə bir ilah varmı ki, onu barədə Allahdan başqa, yəni elə bir ilah varmı ki, وهناك برهان ودليل قال أهل العلم هذا إخبار عن الواقع الواقع أن كل معبود مع الله سبحانه وتعالى أو دونه لا برهان يدل على حقيته العبادة وإنما هذا إخبار بالواقع ويقول أن المهلين يقولون يعني Yəni hal-hazırdakı vəziyyətdən xəbər verir. Yəni bu bu cümləni necə başa düşmək lazımdır? Yəni hal-hazırdakı, yəni hal-hazırda deməyə, yəni vəziyyət ümumi nədir? Yəni həqiqət nədir? Həqiqət odur ki, Allah Sübhana və Teala-dan başqa hər bir ilah, hər bir ə, yəni məbud nədir? Yəni heç biri barədə heç bir burxan, heç bir dəlil yoxdur. Yəni Allahdan başqa heç bir ilaha ilahın ibadətə layiq olması, haqlı olması haqqında heç bir dəlil yoxdur. Heç biri. Aydındır? Ona görə də bu, yəni bu odur məni deyil ki, hə, hansına ki dəlilin yoxdur ibadət etmə, amma başqasına dəlilin var ona ibadət. Yox. Heç birinə dəlil yoxdur. Ona görə də bəli deyirik ki, Allahla bərabər başqa bir ilaha hansı ki onu barədə heç bir dəlil yoxdur. Yəni onu da heç bir ilah barədə, batil ilah barədə dəlil yoxdur. İbadət edənin hesabı Rəbbinin yanındadır. Yəni onları e, Allah Taala hesaba çəkəcək və cəzalarını verəcək. Qaləl musannifü rahimehullah və fil hadisi ədua muhul ibadə. Və sonra da Müəllif buyurur ki, hədisdə gəlir ki, dua ibadətin beynidir. Və artıq dua barədə danışacaq və bayaq sadalanadığı bütün ibadət növləri barədə qısa olaraq şeyx danışacaq. Və birinci də budur. Bu hədisi gətirir müəllif ki, dua ibadətin beynidir. Əş-Şərh şeyxü Beyt tədir ki, hadəsizun zəifun ki isnadihi ibn Lahiya. Və sahih qoluu eddua huwa alibada. Deyir ki bu hədis zəifdir çünki isnadında ibn Lahiya adlı ravi var, zəif ravi var. Səhih olan hədis isə hansıdır? Eddua huwa alibada. Dua ibadətdir. Aydındır? Yəni sahih hədis odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, dua ibadətdir. Qaləl müsennif rəhimehullah və dəlil qəulu təala. Və qala rəbbukum udəunī estəcibuləkum. İnəlləzīna yəstəkbərūna an ibādətī sayəduxulūna cehənnəmə daxilīn. Başqa bir dəlil gətirir müəllif Şeyx Mühammad. Gafir surəsi 60-cı ayədə Allah təala buyurur ki Rabbiniz dedi: Mənə dua edin, sizə cavab verim. Həqiqətən, o kəslər ki, mənim ibadətimə, mənə ibadət etməyə təkəbbürlük edirlər, onlar alçalmış şəkildə cəhənnəmə girəcəklər. Əş-Şərh fi həzihil ayə. Avvalan, hissü'l-ibadə ala'd-duə. İndi Şeyx Ubeyd bu Ayəni şərh eləyir və deyir ki, bu ayədə bəzi faydalar var. Birincisi qulları duaya həvəsləndirmək. Allah Taala həvəsləndirir. Deyir ki, Rəbbiniz dedi, mənə dua edin, sizə cavab verim. Saniyan va'duhum 'ala ad-du'a bil-ijaba. İkinci fayda görürük ki, Allah Taala rəd verir qullarına ki, dua etsəniz sizə cavab verəcəm, duanızı qəbul edəcəm. Fəal isən, təsmiyyətü dua'i ibadatan. 3-cü və bizim mövzuda ən əsas faydamız odur ki, duaya ibadət dedi. Duanı ibadət adlandırdı Allah Taala. Liqoulihi Taala: "İnnal ladin yastakbiruna an ibadati sayadxuluna cehenneme daxilin." Səmməd dua'a ibadə. Və qad məda'l hadis, ad-dua'u huvel ibadə. Və bu ayədə görürsüz, ayənin əvəlində deyir ki: "Rəbbiniz buyurdu: Mənə dua edin, sizə cavab verim." Şübhəsiz ki, mənə ibadət etməyə. Yəni mənim ibadətimə təkəbbürlük edənlər nədir? Cəhənnəmə alçalmış gələcəklər. Yəni fikir verin, əmr eləyir: "Dua edin", lakin dua etməyənlər, yəni mənə ibadət etməyənlər, yəni birinci də dua sözünü işlədir, ikincidə ibadət sözünü işlədir cehnnəmə gedəcəklər. Aydındır? Buradan bilirik ki, dua ibadətdir və həmçinin bayaqki hədisdə də götürdüyümüz kimi Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, "Əddua u huwa al-ibada." Dua ibadətdir. Rabian yebqa min. Eyinə istifadə olunur nəhyü an dua'i qeyrillah. Və 4-cü, sonuncu fayda da bu ayədə odur ki, sual olunur ki, Yəni bu ayədə Allahdan qeyrisinə dua etməyi qadağan etməyi, yəni qadağa, sırf qadağanın özü hardan götürülür. Mustafadun nahyu min al-waidi. Və deyir ki, qadağa hardan çıxarılır? Qorxutmaqdan, vaiddən. Fa innal waida ala al-fi'li sıqahtun min sıyag al-nahy al-fer'iyya, kəma huwa muqarrarun fi al-usul. Və bu nə deməkdir? Yəni burada bu ayədə bayaq oxuduğumuz ayədə Allah Taala birbaşa formada nəhy demir, demir ki, Allahdan qeyrisinə dua etməyin, cəhənnəmə girərsiniz. Bəs biz bu qadağanı hardan götürürük? Çünki Daud urzu demir, birbaşa demir ki, Allah'a dua etməyin. Lakin deyir ki, kim-kim yəni lakin deyir ki, dua edin, ha? Hə? Və deyir ki, kim ki məndən mənə ibadət etməyə təkəbbürlük edərsə baxın qorxudur vaid. Yəni söz verir ki, nə edəcək? Cəhənnəmə e, girəcək. Deyməselər ki, məndən başqasına ibadət etməyin, açıq açıq şəkildə qadağa etməsə də deyir ki, məndən başqa ibadət edən cəhənnəmə girəcək. Və bu da nə demək idi? Bu bu qadağa bildirir. Bu o demək idi ki, məndən başqasına ibadət etməyin, yoxsa cəhənnəmə girərsiniz. و... Ki, və nəhyü hünə li-təhrim qəulən vahidən əndə əhlül haqqi və la sarifə lehə əbədə bədiuki və burdakı qadağa da elm əlinin ittifaqı ilə haramlıq bildirir onu haramdan məkruhluğa daşıyan çıxaran heç bir şey yoxdur yəni demək olmaz ki yox bu məkruhdur yox haramdır və bu barədə elm əhlinin ittifaqı var və bununla da bu günkü dərsi yekunlaşdıraq İnşallah gələndərsdə yenə də dua barədə bəzi məsələlərlə başlayacağıq. Vallahu əlem və sallallahu vəsallam alə nəbinə Muhamməd.